Azərbaycan Milli Mətbuatının yaranmasından 149 il ötür. Tarixi gündə Şuşa 2-ci Qlobal Media Forumuna ev sahibliyi edir. Biden prezidentliyə namizədliyini geri götürdü. Kamala Harris Trump'ın yeni rəqibi ola biləcəkmi? Ağstafada 92 yaşlı kişini maşın vurdu. Paytaxtda isə əsas yola çıxan avtomobil zəncirvari qəzaya səbəb oldu. Avtomologlardan xəbərdarlıq, düzgün seçilməyən gün eynəyi gözlərinizi zəiflədə bilər. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Ayşən Hüseynovadır. Bugün Azərbaycan Milli Mətbuatının yaranmasından 149 il ötür. 1875-ci ilin iyulun 22-sində Həsən bəy Zərdabinin Əkinçi qəzetini nəşr etdirməsi ilə mətbuatın əsası qoyuldu. O gündən ilk milli mətbu orqanın çap olunduğu gün ölkəmizdə Milli Mətbuat günü kimi qeyd edilir. 1877-ci ilin sentyabrına da fəaliyyət göstərən Əkinçinin cəmi 56 sayının ışıq üzü görməsinə baxmayaraq, o Azərbaycan Milli Mətbuatının təşəkkül tapmasında, inkişafında əvəzsiz rol oynayıb. Müasir dövrümüzdə isə media məkanında sürətli qloballaşma prosesi gedir. Artıq 2 ildir ki, Milli Mətbuat günü ərəfəsində Şuşa Qlobal Media Forumu təşkil edilir. Forum dünyanın aparıcı media jurnalist təşkilatları rəhbərlərini, informasiya kommunikasiya sahəsində nüfuzlu ekspertləri, tanınmış jurnalistləri bir araya toplayır. Şuşa Qlobal Media Forumuna dünya media orqanlarının artan marağı dövlətimizin media siyasəti çərçivəsində həyata keçirdiyi davamlı tədbirlərin nəticəsidir. Elə bu məqamda qeyd edək ki, 2-ci Şuşa Qlobal Media Forumu bugün də panel iclaslarla davam edir. Forum izləyənlər arasında əməkdaşımız Aytən Şükürova da var və biz daha ətraflı məlumat üçün Şuşaya bağlanırıq. Salam Aytən. Aytən, ötən gün müzakirə olunan əsas mövzulardan biri dezinformasiyanın əhatə dairəsini müəyyənləşdirmək idi. Müxtəlif həll yolları barədə də danışıqlar oldu. Bugün əsas müzakirə mövzuları nələrdir? Buyurun, sizdən eşidək. Salam Məşən, xatırlatma üçün təşəkkür edirəm. Bəli, doğru vurguladınız. Ötən günün mövzusu dezinformasiyanı müəyyənləşdirmək və bu sahədə təşəbbüslər və siyasət irəli sürmək və cəmiyyətdə bunun qarşısını almaqla bağlı idi. Bugün isə artıq əvvəlki fillərdə də qeyd etdiyim kimi süni intellektin reallığa, cəmiyyətə və eyni zamanda da dezinformasiyaya təsirindən danışıldı birinci panel sessiyada və artıq birinci panel sessiya yekunlaşıb, hal-hazırda fasilədir. Amma biz sizə orada bəhs edilən kiçik çıxışlar haqqında danışmaq istədik. Qeyd edeyim ki, moderator Xəbər Qlobalın aparıcısı Saynur Tazəli idi və onun bir sıra açıqlamaları oldu və bu məsələdə bir çox önəmli məqamlara toxunuldu ki, burada ChatGPT-dən də söhbət açıldı və ChatGPT-də eyni zamanda yazılan və yaradılan kontentlərin də bir çoxu məhz dezinformasiya üçün istifadə olunan kontentlərdir ki, bununla mübarizə yolları necə olmalıdır deyə həm iştirakçılar, həm də panel sessiyanın çıxışçıları ilə birlikdə sual-cavab sessiyası da baş tutdu və buna cavab axtarıldı. Bir neçə dəqiqə sonra isə ikinci panel sessiya iqlim hərəkatı paneli müzakirələri başlayacaq və burada isə yenə də bəzi telekanallardan olan radio nümayəndələr, eyni zamanda radio şirkətlərinin nümayəndələri də iştirak eləyəcəklər ki, məhz onun da ardınca elə COP29 ilə bağlı təqdimat mərasimi də keçiriləcək və burada media ekspertlərinə, informasiya agentliklərinə və eləcə də gələn digər xarici qonaqlara COP29 ilə bağlı görülən işlər, yaşıl dünya konsepsiyasına uyğun olaraq işğaldan azad edilən ərazilərdə görülən işlər və digər ətraflı məlumatlar veriləcək. Mən onu da qeyd etmək istəyirəm ki, 2-ci Şuşa Media, Qlobal Media Forumu çərçivəsində Bakı Təşəbbüslər Qrupunun sifarişi ilə Fransa müstəmləkəçiliyinə həsr olunan təqdimat mərasimi də keçirildi və burada artıq illər ərzində necə tərəqqi əldə olunub, necə başdan sona qədər hansı proseslər, hansı yol, nə qədər çətinliklər qət edilib, məhz bu barədə yenə həm yerli, həm xarici media mənsublarına təqdimat mərasimi keçirildi.
keçirilər, onlar məlumatlandırıldılar. Belə hələlik məndən bu qədər. Qeyd etdiyim kimi digər panel sessiyada artıq baş verənlərlə bağlı sizə öz məlumatlarımızı çatdırmağa davam edəcəyik. Yayışan söz səndədir. Təşəkkür edirik Aytən ətraflı məlumat üçün. Davam edirik. Birləşmiş Ştatlarda seçki gününə qədər deyəsən hələ çox şey olacaq. Biden seçki yarışından geri çəkilib. Ancaq səlahiyyət müddətinin sonuna qədər vəzifəsində qalacağını deyib. Seçkilərdə onu kimin əvəz edəcəyi ilə bağlı müxtəlif versiyalar var. Trump isə növbəti rəqibin Biden-dən daha asan olacağını deyir. Hadisələrin bundan sonrakı gedişatı necə olacaq? Daha ətraflı süjetdə. Ağ evin 183 gün sonra yeni sakinlərinin kim olacağı ilə bağlı mübarizə kəskinləşir. Təxminən bir ay əvvələ kimi bu mübarizənin keçmiş prezident Donald Trumpla indiki prezident Biden arasında gedəcəyi düşünülsə də, tərəflər arasında iyunun 27-sində Atlantada keçirilən debatdan sonra Demokratlar Partiyası nümayəndələrinin Biden-ə təzyiqləri artdı. Ötən həftə seçicilər görüş zamanı Donald Trumpa qarşı sui-qəst seçki mübarizəsində onun nüfuzunun daha da artmasına səbəb oldu. Bu isə Demokratlar Partiyasını ciddi narahat edirdi. Bir neçə gün ərzində Biden-ə qarşı artan təzyiqlər bugün prezidentin noyabrın 5-də keçiriləcək prezident seçkilərində iştirakdan imtina etməsi ilə nəticələndi. Biden isə özündən sonra bu postda ən real namizəd kimi vitse-prezident Kamala Harris-i görür. Biden qərarının partiya və ölkə üçün daha yaxşı olacağına əminliyini ifadə edib. Eyni zamanda o, səlahiyyət müddətinin sonuna qədər prezident vəzifəsini icra edəcəyini bildirib. Namizədlə bağlı yekun qərar isə Demokrat Partiyasının bir aydan sonra Chicago'da keçiriləcək qurultayında veriləcək. Formal olaraq hazırki prezidentin Harris'i dəstəkləməsi onu avtomatik olaraq demokratların namizədi etmir. Qərarı 4700 nümayəndə qəbul edəcək. Lakin siyasi nöqtəyə cəhətdən Biden'ın sözləri çox güman ki, böyük təsir göstərəcək. Donald Trump da Joe Biden'ın prezidentlik yarışından geri çəkilməsinə münasibət bildirib. O, Biden'ı Birləşmiş Ştatların ən pis prezidenti adlandırıb və əlavə edib ki, Kamala Harris'i məğlub etmək Biden'dən daha asan olacaq. Biden'ın geri çəkilməsinə Amerika Birləşmiş Ştatları və dünya ölkələrindən reaksiyalar gəlib. Nümayəndələr Palatasının keçmiş spikeri Nancy Pelosi dövlət başçısının qərarını alqışlayaraq, bunu Joe Biden'ın vətənpərvər olması ilə əlaqələndirib. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Bill Clinton və onun həyat yoldaşı, keçmiş dövlət katibi Hillary Clinton, vice-prezident Kamala Harris'i prezidentliyə namizəd kimi dəstəkləyiblər. Biden'ın geri çəkilmə qərarına rəsmi Moskvada münasibət bildirib. Kremlin sözçüsü Dmitri Peskov bildirib ki, Amerika Birləşmiş Ştatlarında prezident seçkilərinə hələ 4 ay var. Və bu, çox şeyin dəyişə biləcəyi uzun bir müddətdir. Ukrayna prezidenti Volodymyr Zelenski isə Biden-ə Ukraynaya verdiyi dəstəyə görə təşəkkür edib və bunun kritik əhəmiyyət daşıdığını vurgulayıb. Birləşmiş Krallığın baş naziri Keir Starmer isə Biden-in qərarına hörmətlə yanaşdığını bildirib. Almaniyanın kansleri Olaf Scholz və Polşanın baş naziri Donald Tusk da Biden-in qərarını alqışlayıblar. Analitiklər bildirib ki, tarix Joe Biden-ə özü qiymət verəcək. Bu çox dramatik məqamdır. Demək istəyirəm ki, başqa heç kimin hər hansı namizədin seçkilərə 3 ay qalmış istefa verdiyini xatırlamıram. Düşünürəm ki, Biden elə bir nöqtəyə gəlib çatmışdı ki, bütün yeni seçilmiş məmurlar onu prezidentlik yarışından geri çəkilməyə çağırırdı. O, həqiqətən ölkəni siyasi perspektivlərindən üstün tutdu. İnsanların çoxu hakimiyyətdən geri çəkilmək istəmir, lakin o bunu etdi. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri noyabrın 5-də keçiriləcək. Fransanın Rozyan-Donzi kommunası güclü qasırğa ilə üzləşib, təbii fəlakət bir sıra fəsadlara yol açıb. Belə ki, minlərlə insan elektrik enerjisiz qalıb, bir sıra yollar isə qasırğanın yerə yıxdığı ağaclara görə bağlanıb. Qocalar evlərinin birində isə dam uçub. Təbii fəlakət nəticəsində ölən və ya xəsarət alan olmayıb. Buna baxmayaraq, 23 nəfərin qocalar evindən təxliyə edildiyi bildirilir. Ağstafada avtomobil piyadanı vuraraq öldürüb. Hadisə rayonun Dağ Kəsəmən kəndində baş verib. Hərəkətdə olan avtomobil yolu qarşı tərəfə keçmək istəyən 92 yaşlı Qazax rayon sakini Rəhim Rəhimovu vurub. O, xəstəxanaya yerləşdirilsə də həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Sol budun açıq sınığı idi. Sağ baldır nahiyəsinin qapalı sınığı, amma yer dəyişməli xırçıltı əlimin altında xırıldayan bir sınığı idi. Üzün sol tərəfinin, başın sol tərəfində, alın
təpə nahiyəsinin sıyrılmış yaraları. Gələndə təzyiqi düşməyə gedirdi. Tez təcili tibbi yardımlar elədik, tez şinə qoyduq. Nə lazımdır, tibbi yardım yerinə yetirildi. Amma kişinin huşu üstündə idi. Sonra qızı gəldi, sahibləri gəldilər, əl çəkmədilər ki, biz travmatoloqa qazağa aparmalıyıq. Qazaq sakini idi. Bakının Xəzər rayonunda isə 4 avtomobilin toqquşması ilə nəticələnən yol qəzası baş verib, hadisə Mərdəkan yolunda qeydə alınıb. Yüksək sürətlə hərəkətdə olan maşının qarşısına köməkçi yoldan digər nəqliyyat vasitəsi çıxıb. Bu zaman qəza qaçılmaz olub. Hadisə nəticəsində 2 nəfər xəsarət alıb. Qəza ilə əlaqədar avtotexniki ekspertiza təyin edilib, araşdırma aparılır. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonu Xırdalan şəhərində azyaşlının evdə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri çağırış üzrə cəlb olunub. Xilas edicilər alpinist ləvazimatlarının köməyi ilə 11 mərtəbəli yaşayış binasının 10-cu mərtəbəsində yerləşən mənzilə eyvandan daxil olaraq nəzarətsiz qalan 2019-cu il təvəllüdlü azyaşlını xilas ediblər. Yay mövsümü əksəriyyət üçün istirahəti çağırışdırır. Tətil üçün məkan seçimləri isə fərqlidir. Bəzi turistlər dincəlmək üçün yaşıllıq ərazilərə, meşələrə üz tuturlar. Bəziləri isə təkcə istirahətə deyil, həm də macəra axtarışına çıxırlar. Təəssüf ki, bu axtarış heç də həmişə yaxşı nəticələnmir. Xüsusilə sıx meşələrdə qaydalara əməl etmədikdə azma təhlükəsi yüksəkdir. Əgər siz də yaxın vaxtlarda belə bir səyahət planlayırsınızsa, növbəti sujetimizdəki məsləhətlər köməyinizə çatacaq. Sıx meşəlik əraziləri səfər edərək təbiətin gözəlliklərindən həzz almaq hər bir turistin arzusudur. Elə ölkəmizdəki əksər meşə masivlərində və milli parklarda turistlərin bu istəklərinin əl çatan olması üçün xüsusi hərəkət marşrutları yaradılıb. Hirkan Milli Parkında 10 bu tip hərəkət marşrutu var. Bura gələn ziyarətçilər xüsusi bələdçilər vasitəsilə meşənin dərinliklərində doğru hərəkət edib, təbiətin gözəlliklərinə tamaşa edə bilirlər. Qaydalara riayət etməyənlərsə sıx meşə zolaqlarında hər an aza bilər. Bütün marşrutlar cığırlar üzərində olub, yəni təpələr üzərində rahat yollar seçilib. Çünki bu qırağa çıxsa, o dərələrə düşəcə biləcək, tikanlıqdır, sıx ağırlıqdır zadı. Ən çətini, yəni bir az yolunu açsa, görsən, axtara axıq daha çox dərəyinə gedəcəklər insan. Yəni bu olan şeylərdir, bizə təcrübədə rast gələn hadisələrdir. Yenə də məsləhət verirəm ki, yolunu ki, hiss elədim ki, yolunu azıb, azmışam. Çalışma lazım orada da kalmak, ocağın üstünde yani seni geçti tapmak mümkün olsun. Ülkemizdeki birçok meşede turist marşrutları üzerinde yerleşen ağaçlara Çexiya tecrübesine esaslanarak xüsusi nişanlar da vurulub. Milli parkı ziyaret edecek her bir turiste yol göstermek için ağaçlar üzerine bu tip istiqamət verici nişanlar da quraşdırılıb ve bu nişanlara bu marşrut üzrə hər 50 metrədən bir ağaclarda rast gəlinir. Bu nişanlardan düzgün istifadə edilərsə, asanlıqla meşədən çıxmaq olar. Bəs bilmədən meşənin dərinliklərinə gedib çıxan şəxs nə etməlidir? Təbii ki, bütün turistə yəni, o qütubları seçməlidirlər. Bilməlidir ki, şimal, şərq, qərb hansı tərəfdədir. Yəni, bunu bilsinlər, turistlər birbaşa bunu bilməlidirlər ki, yəni, şimal mamur ağaclara baxanda, baxıb görürük ki, şimal tərəfdə mamurlar inkişaf edib, rək şimaldır, bu tərəf, demək, cənib tərəfi isə cənibdə mamur bitmir. Deməli, gün çıxan tərəf şərq istəsidir, şərq istəsində görürsən ki, bir bağlıca mamur inkişaf edib, digər tərəfdə inkişaf eləmir, rək gün çıxan tərəfidir. Amma qərib istəsində görürsən ki, bu tərəfdə biraz mamur, biraz, bu tərəfdə biraz mamur çoxdur. Qədər gün batandır, artıq soyuqlu üçün tərəfdir. Yəni, bu ağız burada seçim edə bilərlər. Əgər üzərinizdə hər hansı bir qida və ya su ehtiyatı yoxdursa, o zaman meşədəki bu meyvə daha çox dadınıza çata bilər.
Hər hansı bir halda meşədə azmış olduğunuz halda cığırlar üzərində yerləşən bu tip alçalardan istifadə etmək daha məqsədə uyğun hesab olunur. Çünki bu meyvə insanın aclığa və susluğa olan tələbatını müəyyən vaxta qədər aradan götürmüş olur. Bir də ki, təbii ki, xilas edicilərin sizi tapana qədər ayaqda durmağınıza imkan yarada bilər. Təbii ki, heç kim azaraq çıxılmaz vəziyyətdə qalmaq istəməz. Fərdi biraz təhlükəli olur meşələrdə, çünki bildiyiniz meşələr yırtıcı heyvanlar falan, həm də ki, yolda azmaq ehtimalı var. Qrup halı daha uyğundur, münasibdir. Ən azından 4-5 nəfər və daha çox şəxs ola bilər. Daha münasib olar ki, insan qrup bələdçisi ilə və yaxud da ki, meşələrdə olan meşəbəylər olur, yəni bizim bildiyimiz meşəbəylər. Onların istiqamətlərinə daha, yəni, daha yaxşı olar. Statistik məlumatlara görə hər il az da olsa meşəli ərazilərdə turistlərin azma hallarına rast gəlinir. Ötən mövsüm Hirkan Milli Parkında da bir belə hal qeydə alınıb və turist meşə nəzarətçiləri tərəfindən tez bir zamanda tapılıb. Rəhman Məlikov, Səbinə Şükürova, İTV Xəbər, Lənkəran. Gözlərimiz elə bir həssas sxemə malik orqandır ki, ən kiçik yanlış müdaxilə bizi işığa həsrət qoya bilər. Müdaxilə dedikdə ağlımıza nə gəlir? Bəlkə də ən son düşünəcəyimiz məqam gün eynəklərdir. Çünki gün eynəkləri gözlərimizi günəşin zərərli şüalarından qorumağa hesablanıb. Ancaq seçim edərkən əksər insanlar eynəyin keyfiyyətinə deyil, zahiri xüsusiyyətlərinə köklənirlər. Keyfiyyətli seçim etmək üçün nələrə diqqət etməliyik? Növbəti sujetdə. Bəzən sadəcə aksesuar, əsasən isə gözləri kənar təhlükələrdən qorumaq üçün istifadə edilən gün eynəkləri alınarkən bir sıra məqamlara diqqət yetirilir. Qiymətə və görünüşə önəm verənlər az olmasa da, keyfiyyəti diqqətdə saxlayanlar da üstünlük təşkil edir. Gün eynəkləri məncə günəş şüalarından gözümüzü qoruyur da, yəni şəxsən mənim gözüm yaxşı rəydi, yəni ona görə də taxıram ki, yəni gözüm necə deyim, ağrıyır, yəni baxanda sulanır. Şəxsən bunu taxanda nisbətən az olur. Gün eynəyi seçərkən daha çox onun günəşdən qorunma dərəcəsinə, yəni ultraviolet işıqlardan qorunma dərəcəsinə fikir verirəm. Lakin formasına da təbii ki fikir verirəm. Normalda yəni təkcə aksesuar olaraq fikir verirəm. Düzdür, bildiyim qədərilə xüsusi bir detallar var, hansı ki gözə xeyri, ziyan olmalıdır. Gün eynəkləri sertifikat olmalıdır əslində. Çünki onun o Türkiyəcə bir çaxmaları ziyanlı. Yəni onu almasınlar. Küçədə, bazarda utillər hazırlanmış şeylərdir. Yəni orijinal şey alıb daşımağı daha məsləhətdir. Satıcıların sözlərinə görə alıcılar əsasən çərçivənin forma və çəkisinə, şüşələrin isə rəng və qoruyucu xüsusiyyətlərini nəzərə alaraq seçim edirlər. Şübhəsiz ki, qiymət də müştərilərin qərarına təsir edən əsas amillərdəndir. İnsanlar daha çox çox fikir verirlər ki, zahiri görünüşə. Yəni, onun keyfiyyət nöqtəyi nəzərindən maraqlanan elə də çox deyil. Düzdür, var, amma elə də çox deyil. Əsas zahiri görünüşə maraqlanırlar. Amma bundan yanaşı onun keyfiyyətinə və xeyrinə də maraqlansalar yaxşı olardı. Eynək seçərkən daha diqqət olması məqamlar şüşənin təmiz olma, antiblik olmasına, yəni ki, şüşəni yenə də təkrarlayıram, günəşin zərərli şüalarından qorunmasına, eynəyin rahatçılığına, xüsusən də qulaqçıqların bu qulağın arxanayəsini sıxmasın. Çünki burada nöqtələr var ki, orada narahatçılıq olanda onlar gün vurduqca, isti olduqca baş ağrıları başlayır. Eynək seçimi göründüyü qədər asan deyil. Bu məsələyə biganə yanaşma sonradan ağır fəsadların yaranmasına rəvac verə bilər. Müasir dövrdə belə məlumatsızlıq nəticəsində yol verilən səhv seçimlər göz xəstəliklərinin geniş yayılmasına səbəb olur. Ağırlaşma hallarının əsas səbəblərindən biri isə pasiyent səhlənkarlığıdır. Ultrabənövşəyə qarşı orada filtr olmayanda bizim bəbəyimiz daha gen qalır və təsiri, günəşin ultrabənövşəyə təsiri daha pis olur bizim gözümüzə. Bu təsir billura təsir edir və buynuzgi şəyə təsir edir və ən tez-tez rast gələn bizim göz yaşı pərdəmizə təsir eləyə bilər. Gün eynəklərindən istifadə insan orqanizminin ultrabənövşə şüalarının təsirinə daha çox məruz qaldığı yay aylarında xüsusilə vacibdir. Qasım Xuluflu, Anar Ağazadə, İTV Xəbər. Son dövrlərdə populyarlığı ilə seçilən türk seriallarından bəhs edəcəyik. Gün keçdikcə türk seriallarına olan tələbat artır. Ölkəmizdə də xeyli izləyici kütləsinə sahib olan seriallar təkcə 2023-cü ildə ixracdan 1 milyard dollardan çox gəlir əldə edib.
Türk filmlerinin dünya miqyasında popülerliği Türkiye'nin televiziya seriallarının aparıcı ixracatçısı mövqeyinə çatdırıb. Bu məqam ölkənin beynəlxalq imicini xeyli yüksəltməklə yanaşı, dünyanın dörd bir yanından milyonlarla insanda Türkiyə, onun tarixi və mədəniyyəti ilə bağlı maraq yaradıb. Araşdırmalara görə 2020-2023-cü illər arasında Türk seriallarına qlobal tələbat ümumilikdə 184% artıb. Bu göstərici Türkiyəni dünyanın ən böyük televiziya şouları ixracatçılarından birinə çevirib. Hər gecə ekran qarşısında bizi dünyanın dörd bir yanından 400 milyondan çox tamaşaçı izləyir. Bu o deməkdir ki, biz öz mədəniyyətimizlə, ölkəmizin gözəlliyi ilə 400 milyon izləyiciyə təsir edə bilərik. 66 yaşlı Argentinalı təqaüdçü Raquel Greco Türk seriallarını İstanbul səfərindən yadigar saxladığı əşyaların əhatəsində izləyir. Sevdiyi serialın çəkiliş meydançasında gəzinti zamanı yaşadıklarını isə belə xatırlayır. Bueno, la verdad que es emocionante. Türkiyədə serialın çəkiliş meydançasını ziyarət etmək sözün əsl mənasında həyəcanlı idi. O an hiss etdiyimi sözlə ifadə edə bilmirəm. Bu, reallaşan xəyaldan daha çox idi. Hətta bir anlıq yuxuda olduğumu düşündüm. Hər gün ekran başında həyəcanla izlədiyim insanları canlı gördüyümə inana bilmirdim. 2023-cü ildə Türk seriallarının ixracından 1 milyard dollardan çox gəlir əldə edilib. Canlandırdıqları qəhrəmanlarla, milyonlarla izləyicinin sevgisini qazanan aktyorlar Türk seriallarının dünyada rəğbət qazanmasının səbəbini belə izah edirlər. Bizim onlarda olmayan imkanlarımızla çoğu ülkədən daha iyi işlər yapıyoruz. Yönetmənlərimiz, oyuncularımız, prodüksiyonlarımız, hər şeyimiz çox iyi. Və gündən günə də ilərliyor, çox güzəl senaryolar, çok güzel bakış açılarımız var bizim. O yüzden yurt dışında dikkat çekmesi, ilgi görmesi çok normal. Hollywood da bir ara yapıyordu işte Dallas'tan, Yalan Rüzgarı'ndan falan filan. Fakat bunu sonradan farklı bir şeye dönüştüremeyen, çeşitlendiremeyen ülkeler artık dizi ihracatında geride kalmaya başladılar. Şimdi Türkiye evet bu yemeği yakaladı ama çeşitlendiremezse eğer, farklı şeyler de anlatamazsa eğer bu bir yerde bitecek, biter. O yüzden bunu yapmak zorunda, bunun devamlılığını sağlamak istiyorsa. Türk seriallarının Azərbaycanda da büyük izleyici kütləsi var. Bunu nəzərə alan İctimai Televiziya və Radio Yayımları Şirkəti, qardaş ölkənin büyük reytingə malik bir neçə sənədli, cizgi filmlərinin, həmçinin seriallarının yayım hüququnu əldə edərək tamaşaçılara təqdim edir. Hörmətli tamaşaçılar, buraxılışımızı burada yekunlaşdırırıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Salamat qalın.